Paytaxtın Çərşər metro stansiyasından İran səfirliyinə doğru hərəkət edən bir qrup gənc, İran İslam Cumhuriyyətinin prezidenti Həsən Ruhaninin bu yaxınlarda Azərbaycan Respublikasının ərazi bütövlüyünü birbaşa təhdid edən və şübhə altına alan açıqlamalar verməsi, daha sonra Ermənistan Başnaziri Nikol Paşinyanın Xocalı soyqırımı günü ərəfəsində İrana səfəri zamanı erməni icması ilə görüşdə işğal olunmuş torpaqlarımızla bağlı təxribat xarakterli çağırış və şüarların səsləndirilməsinə İran rəsmilərinin və bütövlükdə İran dövlətinin biganəliyi və göz yumması, dəstək verməsi və şərait yaratmasına etiraz edib, Qarabağın Azərbaycana məxsus olmasına dair şüarlar səsləndiriblər. Bakıdə biz Ankara, biz hara farslar hara. Azərbaycan bir olsun, mərkəzi yerçin olsun. Azərbaycan bir olsun, mərkəzi yerçin olsun. Azərbaycan bir olsun, mərkəzi yerçin olsun. Dik bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Etiraz eyləminin sonunda İran səfirliyinə etiraz bəyannaməsi təqdim edilib.